Akşama kadar orada durdu durdu. Birleşen iclas yer. Ehil iclas olur mu? Başçı kaçır insanlardan. Adamları hədəliyirlər. Adamları öldürməklə hədəliyirlər. Təhqirlə, nə bilim, döyməklə, sərhətdimanla hədəliyirlər insanlar. Kanalımıza Ağdam rayon sakini 1-ci Qarabağ qazisi Vidadə Zeynalov müraciət edərək bildirir ki, 44 günlük vətən müharibəsi zamanı onların qonşuluğuna atılan mərmi onların da evini qəzalı vəziyyətə salıb. Məsələ ilə bağlı icra nümayəndəsinə müraciət etsə də, icra nümayəndəsi biz yazmırıq, Bakıdan gələn komissiya yazır cavabı alıb. Şikayətçi deyir ki, özləri kim istəyirdisə onları da siyahıya əlavə edirdi gələn komissiya. Qazimiz məsələ ilə bağlı şəhər icra hakimiyyətinə müraciət edib. Başçı ilə görüşmək istəsə də onu və digər sakinləri qəbul etməyib icra başçısı. Qazimiz üzünü aidiyyəti qurumlara tutaraq onun evinə dəymiş ziyanın aradan qaldırılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Mən təzyiqət sakini Zeynalov Vidadi Qasımoğlu, 2-ci qrup Qarabağ qazisi. Vətən müharibəsinin döyüşlərində, gedən döyüşlərdə bizim qonşuluğa, yaxınlığa bir iki raket gəlib çıxmışdı. Evim sirkələnmədən part-part olub gedir də, yıxıcımda da elə bir gecə qorxuda hazırlıq durulur ki, ay Allah, bir dən çocuq bura qasatır. Sovetin sədri Qurban müəllimə yaxınlaşdım, dedim ki, bəs yazırdı qapı-qapı, çünki cəmaati yazır. Dedim ki, məni də yazdı, da, qazi adamam. Laf heç qazi deyirəm, Azərbaycan vətəndaşıyam. Mənim evim zərər çəkdi, hə? Yəni, atı evimdir bura mənim. Yəni, dedim, bunu yaz. Mənə deyir ki, işte, mən kiməm ki, mən kiməm ki, Bakıdan gəl. Bakıdan gələnə dedim ki, siz Bakıdan gəl. Deyirlər, Bakıdan gələnlər yazır. Deyir, mən siz Bakıdan gəlmişsinizsə, qardaş, gəlin bu görün, da, vəziyyəti, büyükü durum nədir, mənə də yazın, mən də Azərbaycan vətəndaşıyam. Nə tər eləsə, təhmən yox, bir neçə adamı da burada yazmayıb. Burada sonradan gəldilər, qeyd aldılar bir-iki nəfəri. Bir neçə adam tükü-tükü getmişdilər. Qurban kimi deyirdi, rayondan kimi barmaq uzadırdısa, o adamları yazırdılar. Göstərişlə, sırf göstərişlə. Adı deyir, mən kiməm ki, mən kiməm ki. İndi də bayaq deyirəm, öz vicdanıma sıxışdıra bilmirəm. Mən o günlərim özümü öldürmək istəyirdim. Getdim, dedim ki, oğluna, Sovet sədrinin oğluna. Talihə dedim ki, biləmədə vurdum, böyrəyimə daş gəldi üstü kanala, ölmüşdüm. Səkimə ağrılı deyir, kürəyimə vurdu. Öldürmüşdü məni. Getdim, dedim ki, belə-belə, özümü öldürmək həddi gəlmişəm də, mən özümü öldürmək istəyirəm də. Mənim evim çartasat gedir, arvad durub üzümə bağır, uşaq durub üzümə bağır. Mən heç nə deyə bilmirəm də, yaşadığım yerdə pis vəziyyətdədir ev. Gördünüz də, mənə durub, nə problemi var, sən nə problemi? Dedim, bax, evim uçur, dedim, çəkməlis, deməlis hökumətə. Malı aparıb 100 dənə danası olana verirsiniz, mənə vermirsiniz. Yollaşımı pensiyasını 6 aydır dayandırıb qabağın yollaşım, bax, əlir. Bu yollaşım iç alatın erməni götürürdü. Bir çayınki götürə bilmir. Onunla aynı, 4 dənə məsələ idi məndə. Dedim, iki dənəsi də yadımdan çıxdı. Ha, evləndim, bax, görsən, yadımdan çıxdı. Dedim, bə, belə şeylə problemlərim var da, gəlin amicriyanın qabağına, orada mənə oynadırlar. Ora gələn insanlar, and olsun Allah'a bir dəfə, bir neçə, üç-dört qadınıdır, bir-iki dənə də kişiydik, iki nəfər adamıdır. Axşama qədər orada durdu, durdu, üzr istəyirəm, kişilər gələn aynabana qat yedə bildi də, deyək. Qadınlar orada yandı, heç birisi bir, üzr istəyirəm, bir mədəniyyət tapa bilmədi ki, bir özüm verir olar. Orada səhərdən axşama qədər durdu, gedilər içəridə iclas gedir. Əhirlə iclas olur bu. Bu şey insanlardan qaçmaqdır. Başçı qaçır insanlardan. Adamları hədəliyirlər, adamları öldürməklə hədəliyirlər, təhqirlə, nə bilim, döyməklə, sərhəddimanla hədəliyirlər insanları.